Bəqərə surəsi 186-cı ayəyə diqqət yetirək. Bu ayənin hər bir sözü unikaldır. Biz idə sözündən başlayacağıq. Bu söz nə zaman deməkdir? Həm bizim dildə, həm də ərəb dilində nə zaman və əgər sözləri arasında fərq var. Bu iki söz arasında fərqi yaxşı anlamaq lazımdır. Ərəb dilində əgər mənasını verən in sözü var. Və ayədə Allah Teala, əgər bəndələrim məni səndən soruşsalar demir. Əksinə, nə zaman mənasını verən idə sözünü istifadə edir. Və bəndələrim məni səndən soruşduqda deyir. Nə zaman və əgər sözləri arasındakı fərqi daha yaxşı anlamaq üçün daha bir misala baxaq. Qarşımızda bir ana var. Bu ana öz oğlunu hərbi xidmətə yola salır və oğlu müharibəyə gedir. Bir müddət sonra bu ana öz oğlundan ötürü darıxmağa başlayır. O oğlundan heç bir xəbər, zəng, məktub almır. Çünki oğlu müharibədədir. Və əgər siz bu ana ilə onun oğlu haqqında danışsanız, sizcə o, oğlum qayıdan zaman, oğlum qayıtdıqda mən çox xoşbəxt olacam deyəcək, yoxsa əgər oğlum geri dönərsə, mən çox xoşbəxt olacam deyəcək. Sizcə o necə deyəcək? Əlbəttə ki, o, oğlum qayıdan zaman, yəni oğlum qayıtdıqda deyəcək. O, əgər oğlum geri dönərsə deməyəcək. Çünki o belə desə, demək ki, oğlunun müharibədə ölə biləcəyini ehtimal edir. Əgər o, nə zaman desə, demək ki, oğlunun evə dönməyini gözləyir. Nə zaman və əgər sözlərinin fərqi bu şəkildədir. Siz kimdən ötürsə darıxanda və onun tez dönməyini çox istəyəndə və bir saniyə olsun belə sevdiyiniz insanın dönməyəcəyini qəbul etmək istəmirsinizsə, o zaman siz, əgər qayıdarsa yox, o qayıdan zaman, o qayıtdıqda deyəcəksiniz. Və uca Allah da bu ayədə belə deyir, bəndələrim məni səndən soruşduqda. Yəni, nə zaman bəndələrim məni səndən soruşsa? Allah burada əgər bəndələrim məni səndən soruşsalar demir. Niyə? Çünki o bəndələrinin onu soruşub və ya soruşmayacağını nəzərdə tutmur. Allah sizin onu soruşacağınızı bilir. O bilir ki, siz onu soruşacaqsınız. Burada söhbət ehtimaldan getmir. O sanki demək istəyir ki, siz məni nə zaman soruşacaqsınız? Nə zaman sözündə gözlənti, ümid, tələb və sevgi gizlənir? Əgər Allah üçün insanların onu soruşub soruşmayacağı əhəmiyyətsiz olsaydı, o, əgər onlar məni soruşsalar deyərdi. Lakin Allah ayədə insə ələkə demir, idə sə ələkə deyir. Sə ələ sözü ərəb dilində soruşdu mənasını verir və keçmiş zamandadır. Bunu həmçinin indiki zamanda, izə yəsəlükə, nə zaman soruşarlarsa şəklində də deyə bilərsiniz. Yəni, idə sözü indiki və keçmiş zamanların feilləri ilə istifadə olunur. İndiki zamanın feili ilə işlənəndə o nəyinsə tez-tez, təkrarən baş verdiyini bildirir. Mənim bəndələrim həmişə səndən soruşarlarsa, lakin ayədə izə səələkə deyilir. Səələ keçmiş zamanda olan feildir və biz bilirik ki, keçmiş zaman tək vəziyyətə, bir dəfə baş verən hala işarə edir və mənası belədir. Mən gözləyirəm ki, bəndəm məni soruşacaq. Heç olmazsa bircə dəfə. Mən gözləmirəm ki, siz məni tez-tez soruşasınız. Mən gözləyirəm ki, siz bunu bircə dəfə də belə olsun edəsiz. Allah ayədə həmsinin bu sözü də istifadə edir. Onlar səndən soruşduqda, yəni Allahın peyğəmbərindən, sallallahu aleyhi və səlləm. Allah gözləyir ki, sahabələr Allah haqqında daha çox bilmək istəsinlər və onlar kimdən Allah haqqında soruşmalıdırlar? Əlbəttə ki, Rasulullah sallallahu aleyhi və səlləmdən, bəndələrim məni səndən soruşduqda. Sonra Allah deyir, səələkə ibədi, bəndələrim soruşduqda. O, bu insanlar, iman gətirənlər, müsəlmanlar və ya möminlər soruşduqda demir. Allah ayədə səələkə ibədi deyir, mənim bəndələrim soruşduqda. Allah burada ibədunə, bizim bəndələrimiz və ya Allahın bəndələri demədi. O ibədi, mənim bəndələrim dedi. Ərəb dilində sözün sonundakı iyi şəkilçisi mənim deməkdir, mənim bəndələrim. Allah Quranda özü haqqında danışanda o, biz, bəzənsə mən və ya mənim sözlərindən istifadə edir. Bəs sizcə nə zaman Allah mən və mənim deyir? O zaman ki, Allah ya güclü sevgisini, ya da güclü qəzəbini ifadə etmək istəyir. Yalnız bu iki halda. Mən və ya mənim sözləri olan ayəni oxuduqda, bilin ki, Allah ya güclü sevgisini, ya da güclü qəzəbini ifadə edir. Yalnız bu iki variant ola bilər. Deməli, bu ayədə də Allah bizə olan güclü sevgisini göstərir. Ona görə də Allah, ibədi, mənim bəndələrim deyir. Onlar mənimdir. Hətta adi həyatda siz kimisə sevəndə mənim qardaşım, mənim bacım, mənim anam, mənim atam deyirsiniz. Bu yalnız onların sizə aid olduğunu yox, həmçinin sizin onları sevdiyinizi göstərir. Bu ayədə də söhbət Allahın bəndələrindən gedir. Hətta Allaha ibadət etməyən insanlardan belə.
Lakin buna baxmayaraq, Allah yenə də mənim bəndələrim deyərək onlara olan sevgisini göstərir. İnsanlar Allah barəsində kimdən soruşurdular? Buna diqqət yetirmək lazımdır. Onlar Allahın özündən, yoxsa Peyğəmbər sallallahu aleyhi və səlləmdən mi soruşurdular? Bəli, onlar Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşurdular. Allah isə belə cavab verir. Quran tərcümələrində əsasən belə tərcümə olunub. Bəndələrim məni səndən soruşduqda söylə ki, mən onlara yaxınam. Lakin ayədə onlara de ki, söylə ki, ifadəsi keçmir. Ayədə onlara de ki, deyilmir. Ayədə belə deyilir. Bəndələrim məni səndən soruşduqda, mən onlara yaxınam. Mən yaxınam. Normal tərcümələrdə artıq olan ifadə onlara de, söylə ki, ifadəsidir. Ancaq ayədə bu ifadə yoxdur. Bəs niyə? Gəlin buna baxaq. İnsanlar Peyğəmbər sallallahu aleyhi və səlləmdən Allah barəsində soruşmağa gəldilər. İndiki zamanda insanlar alimlərdən, şeyxlərdən Allah barədə soruşurlar. Allah mənim dualarıma cavab verərmi? Çox günahlarım var. Mən çox namazlarımı ötürmüşəm, qəzaya vermişəm. Allah mənim dualarıma cavab verərmi? Allah məni cəhənnəmə atarmı? Yəni insanlar hazırda bu kimi sualları elm əhlindən soruşurlar. Amma o vaxt insanlar bunu birbaşa Allah Rasulundan soruşurdular. Və ayəyə diqqət yetirsək görəcəyik ki, Allah Teala öz elçisini bir kənara qoyub bəndələrinə birbaşa cavab verir. Yəni Allah sizinlə və mənimlə danışmağa başlayır. O artıq Allah Rasulu ilə danışmır. Onunla söz göndərmir və belə deyir: "Mən yaxınam. Mən səninlə danışacağam. Hətta səninlə danışmaq üçün Rasuluma belə deməyəcəm. Mən özüm sənə cavab verəcəm." Bəli, budur Quranın gözəlliyi. İnsanlar gəlib Rasulullah sallallahu aleyhi və səlləmdən Allahı soruşdular. Lakin Allaha onlara veriləcək cavabı Rasulunun vasitəsi ilə demədi. Mən çox yaxınam. Allah özü bizə cavab verir. Allah ayənin bu hissəsində inni deyir. İnnə əvəzliyi ərəb dilində şübhəni aradan qaldırmaq üçün istifadə olunur. Əgər kimsə şübhədədirsə, onda innə sözündən istifadə edilir. Və Allah da deyir ki, yaxın olduğumdan heç şübhə etmə. Buna şübhən olmasın. Niyə düşünürsən ki, səndən üz döndərəcəm? Sən məndən haramları işləməklə üz döndərirsən, bəli. Ancaq mən səndən üz döndərmirəm. Sən mənə itaətsizlik edirsən, sən məni xatırlamırsan belə. Mən isə yox. Sən uzaqlaşırsan, ancaq mən hər zaman yaxınam. Qarib sözü yaxın deməkdir. Allah Teala bu ayəsi ilə hər zaman sənə yaxın olduğunu bildirir. İnni qarib, həqiqətən mən hər zaman yaxınam deməkdir. Necə də möhtəşəm bir ayədir. Və ayədə başqa bir məqam da var. Bizlər Allahın neçə adının olduğunu bilirik. Ən azı 99. Allahın Əsmaül Husna dediyimiz 99 gözəl adı var. Və insanlar Allah barədə Peyğəmbərdən soruşduqda, bu insanlara lazım olan ən əhəmiyyətli adını deyir Allah. İnni qarib. Qarib sözü də Allahın adlarından biridir. Mən yaxınam. Niyə? Çünki yaxınında olanda onunla danışmaq daha asandır. Kimsə uzaqda olanda onunla danışa bilməzsən, ancaq sənə yaxın olanda onunla rahatlıqla danışa bilərsən. Kimsə sənə yaxın olanda ona hörmət göstərə bilərsən. Buna dair bir misal da verək. Məktəbdə olsanız və müəllim bir müddətlik sinifdən çıxsa, o sinifdə olduğu zaman davrandığınız kimi sinifdən çıxdıqda da eyni şəkildə davranarsınızmı? Əlbəttə xeyir. Çünki müəllim ətrafınızda olduqda fərqli davranırsınız. Müəllim yanınızdan keçir. Sadəcə yanınızdan keçəndə belə ev tapşırığını ondan gizlədirsiniz. Onun kölgəsi görsənəndə belə siz artıq narahat olursunuz. Xüsusilə də əgər sizin masanıza əyilib işinizə baxırsa. Əksər hallarda müəllimlərə qarşı reaksiya bu cür olur. Və Allah deyir ki, mənim bəndələrim səndən mənim barəmdə soruşduqda, mən onlara həqiqətən yaxınam. Birinin yaxın olduğunu bildiyiniz zaman isə fərqli davranırsınız. Çünki o həmişə yaxındır. Fə inni qarib. O, sizə hər zaman yaxındır. Allah Teala ayədə mən onlara yaxınam dedikdən sonra növbəti cümlədə ucivu deyir. Ərəbcədə əcəbə cavab vermək mənasında işlənir. Və ərəb dilində buna oxşar istəcəbə sözü də var. O da cavab vermək deməkdir. Ali İmran surəsi 195-ci ayədə Allah belə deyir. Fəstəcəbə ləhum rabbuhum. Rəbbi onlara belə cavab verdi. Beləliklə, Quranda cavab vermək mənasında iki söz işlənib. Əcəbə və istəcəbə. Hər iki söz cavab vermək mənasındadır. Ancaq ikisi arasında fərq vardır. İlk sözümüz olan əcəbə sözü dərhal cavab vermək mənasındadır. Yəni, bir kimsəyə dərhal, gözlətmədən cavab verərsizsə, buna icəbə deyilir.
Ancaq istəcəbə sözü müəyyən müddətdən sonra cavab vermək mənasında işlənir. Yəni bir kimsəyə dərhal deyil, vaxt olduqda, imkan olduqda cavab verməyə istəcəbə deyilir. Və Allah Bəqərə surəsinin 186-cı ayəsində əcəbə deyir. Mən cavab verərəm. Bəs nə vaxt? Dərhal, yalvardığı vaxt cavab verərəm. Bəzi insanlar dua etdikdən sonra deyirlər ki, görəsən Allah duama nə zaman cavab verəcək? Allah nə vaxt mənə kömək edəcək? Xəstəyəm, görəsən Allah mənə nə zaman şəfa verəcək? İş tapa bilmirəm, Allah nə zaman mənə iş yetirəcək? Evlənə bilmirəm, Allah nə zaman evlənməyim üçün yol açacaq? Anam bütün gəlin namizədlərini geri çevirir. Görəsən Allah onun qəlbini nə zaman yumşaldacaq? Anam həyatıma qarışır və mən evlənə bilmirəm. Görəsən Allah bu işdə mənə nə vaxt kömək edəcək? Bu gün müsəlmanlar duanın qəbul olması barədə bu cür düşünürlər. Beləcə sən Allaha dua edirsən və Allah deyir, duasına cavab verərəm. Bəs nə zaman? Dərhal, dua etdiyi vaxt. Onu da qeyd etmək lazımdır ki, bu ayələr Ramazan ayına aid ayələrdir. Ona görə də dualarımıza dərhal cavab almaq istəyiriksə, Ramazan ayında çoxlu dua etməliyik. Və əgər həqiqətən Allaha yaxın olmaq istəyiriksə, Ramazanda bol-bol Quran oxuyub, bol-bol dua etməliyik. Yəni, bunu mütəmmadi olaraq etməliyik. Bacardığımız qədər çox. Və bunları Ramazan ayında davam etsək, məhz o zaman bu ayın xeyir bərəkətindən zövq ala bilərik. Əks halda bu sevinci yaşaya bilmərik. Ramazanın sevinci, dadı, dua və Qurandadır. Və Allah ayədə əcəbə, duasına dərhal cavab verərəm deyir. Daha sonra isə dəvətət dəi deyir. Mənə yalvaranın duasına deyə buyurur. Yeri gəlmişkən, Allah Quranda mən, biz o əvəzliklərindən istifadə edir. Öz sonsuz və güclü sevgisini bəndəsinə bildirmək üçün işlətdiyi əvəzlik isə mən əvəzliyidir. Və bu ayədən də göründüyü kimi, Allah ona yalvaranın, dua edənin duasına özü dərhal cavab verəcəkdir. Mən cavab verəcəm deyir. Dərhal cavab verəcəm. Bəs kimin duasına? Düşünə bilərik ki, Allah yalnız çox dua edənin duasına cavab verir. Məsələn, elə insanlar var ki, ildə bir iki dəfə dua etmək yadlarına düşür. Ey Rəbbim, imtihanlarım yaxınlaşır. Bu şəkildə. Əgər bir şəxs mütəmmadi olaraq çox dua edirsə, ərəb dilində bu, dua adlanır. Ancaq əgər şəxs bir dəfə, yalnız bir dəfə dua edirsə, bu, sonu təmərbuta işarəsi ilə bitən dəvətun sözü ilə ifadə olunur. Təmərbuta işarəsi ərəb dilində bir dəfə baş verən hadisələri ifadə etmək üçün istifadə olunur. Və Allah bu ayədə dəvətət dəyi deyir. Yəni Allah mənə bircə dəfə dua edənin duasına cavab verərəm deyə bildirir. Allah ömründə bircə dəfə dua edən şəxsə belə demir ki, bütün il boyu hardaydın, heç bir dəfə də namaz qılmamsan və ömründə bircə dəfə dua edirsən, ildə bir dəfə yadına düşürəm. Təsəvvür edin bir işçi il ərzində ona verilən tapşırıqların yalnız birini təhvil verib. Sizcə nəticə necə olar? Bəli, o işini itirər. Ona deyəcəklər ki, sən kimsən? Mən burada işləyirəm. Nə vaxtdan bəri? Keçən il qəbul olmuşam. Bəs nə işlə məşğul olursan burada? Düzü bilmirəm. Əsas odur, indi buradayam. Hər şeyi yenidən başlaya bilərəm. Hələ üstəlik şirkətin müdiri də, əlbəttə bəy, problem deyil, hətta sizə əlavə bonus da verəcəyik, deyərmi sizcə? Təbii ki, müdür bunları deməyəcək. Ancaq Allah Teala dəvə sözü ilə mənə bir dəfə də olsa dua edənin duasına dərhal cavab verirəm, deyə buyurur. Hətta onlar ey Allahım desələr belə, Allah onlara cavab verəcək. Mən heç İslama uyğun tərzdə geyinmirəm və buna görə də Allah duama cavab verməyəcək deyə düşünmə. Yaxud düşünmə ki, Ramazanda baxa bilməyəcəm deyə keçən ay 3 film izləmişəm. İndi Ramazanda necə dua edim? Bu halda belə Allah sənin dualarına cavab verəcək. Amma filmə baxmaq əvəzində dua etsən təbii ki. Bir sözlə, heç vaxt düşünmə ki, Allah dualarıma cavab verməyəcək. Hətta sən bir dəfə də olsa dua etsən, Allahdan cavab alacaqsan. Keçən bölümdə dedik ki, Allah ona bir dəfə belə dua edənin duasına cavab verir. İndi baxaq görək bu şəxs necə biri olmalıdır. Deyilə bilər ki, Allah bu ayədə yaxşı insandan danışır və ya əməl salih adamdan danışır. Səmimi qəlblə inanandan, Allah qorxusu, təqvası olandan danışır. Və ya deyilə bilər ki, bəlkə də ayədə Allah mənə tövbə edənin duasını qəbul edərəm deyə nəzərdə tutur. Ancaq xeyr, Allah belə demir. Ayədə belə deyir. Mənə yalvaranın duasını yalvardığı vaxt qəbul edərəm. Ayədə istifadə edilən söz əd-dəi sözüdür. Bu söz ərəbcədə çağıran deməkdir. Yəni, ayədə Allahı çağıran insan haqqında danışılır. Başqa sözlə, Allah bu şəxsə başqa bir vəsf vermir. Müttəqilərdən, namaz qılanlardan qəbul edərəm demir. Təqvalının duasını qəbul edərəm demir.
imanı güclü olanın veya elimli olanın duasını qəbul edərəm deyə şərt qoymur. Bunların heç biri ayədə qeyd olunmayıb. Bəs niyə? Çünki Allah ondan çox-çox uzaq olan insanlar haqqında danışır. Və onlara ilk söylədiyi ifadə isə mən yaxınam ifadəsidir. Siz məndən uzaq olsanız belə, mən ki sizə yaxınam. Allah onlara sanki demək istəyir ki, mən bilirəm ki sənin bu duadan başqa heç nəyin yoxdur. Amma mənə bu da kifayətdir. O dua ilə məni çağır. Sadəcə dua ilə məni çağıran insan olsan belə, mən səndən başqa heç nə gözləmirəm. Sən hətta əməli salih, Allah qorxusu olan, imanlı və ya günahlardan tövbə edən insan olmasan da belə. Sadəcə məni çağırmağın bəsidir. Subhanallah, bu necə də gözəl dəvətdir Allahdan. Mövzunu anlamaq üçün daha bir misala baxaq. 500 nəfər işçisi olan bir müdür düşünək. Bu qədər işçisi olan müdür bütün işçilərinin adını bilərmi? Əlbəttə xeyir. Həm nəzərə alsaq ki, bu işçilərin cəmi bir neçəsi onunla üz-üzə görüşüb danışıb. Yəni, müdür cəmi bir neçəsi ilə ünsiyyətdə olub və tanışlıq verib. Müdürlər bütün işçilərin adlarını telefonlarında qeyd etməzlər əlbəttə. İndi isə diqqət edin. Allah onu çağıran hansısa naməlum bir insanın duasını qəbul edəcək demir. Xeyr, o, ona dua edən xüsusi, müəyyən olunmuş bir insanın duasını qəbul edəcək deyir. Dəyi sözünün önündə gələn əl artikli bu sözü müəyyən vəziyyətə salır. Yəni ki, söhbət hansısa məlum və xüsusi bir insan haqqında gedir. Başqa sözlə desək, Allah onu çağıran naməlum bir şəxsin yox, xüsusi bir şəxsin, onu çağıran hər bir kəsin duasını qəbul edəcək. Bu, Allahın qarşısında xüsusi olduğumuzu bildirir. Yəni, Allah səni şəxsən tanıyır. Sən Allahı çağırırsan və Allah bilir ki, bu məhz sənsən, başqa birisi deyil. O şəxsən sənin duana cavab vermək arzusundadır, həm də dərhal cavab vermək. Allah səninlə dərhal yeni bir əlaqəyə başlamaq istəyir. Dünən olanlar qoy keçmişdə qalsın və beləcə həyatını təmiz vərəqdən başla. Allaha bugün müraciət et və o mütləq sənə cavab verəcək, duanı qəbul edəcək. Başqa bir misala baxaq. Əgər siz hər hansı bir önəmli insanla görüşmək istəsəniz, bu görüş sizə görə deyil, o şəxsə görə münasib olan bir zamanda baş verəcəkdir. Məsələn, təhsil nazirinə yaxınlaşıb ona deyə bilməzsiniz ki, cənab nazir, mən səninlə önəmli mövzuda danışmalıyam, zəhmət olmasa bir neçə dəqiqəlik görüşək. Siz ona belə deyə bilməyəcəksiniz. Çünki o məşğul bir insandır, onun sizə istədiyiniz vaxt ayıracaq vaxtı olmaya bilər. Bəs onda Allaha dua etmək üçün ən münasib vaxt nə zamandır? Allah bizə bunu bildirir. Ucibu dəvətəd-dəi idə, yəni nə zaman çağırsa, nə zaman çağırsa, İzə dəəni, mənə dua edənin duasını qəbul edərəm. Məni nə vaxt çağırmaq istəsən, mən səni qəbul edəcəm, sənə cavab verəcəm. Səhər məni çağırsan qəbul edərəm, günorta çağırsan qəbul edərəm, gecə də çağırsan səni qəbul edərəm. Yəni, Allah hər zaman sənin çağırışına açıqdır. Allah pak və müqəddəsdir. Və bu hələ ayənin tamı deyil, bu sadəcə ayənin yarısıdır. Allah deyir, nə zaman məni çağırsan, mən səni qəbul edərəm. Bu, necə gözəl bir dəvətdir. Allah Teala Bəqərə surəsinin 186-cı ayəsində bildirir ki, o insanlara bir dəvət vermişdir. Bu dəvət ondan ibarətdir ki, Allah sizin yanınızdadır və istənilən zaman sizi dinləyir. Hətta siz ara bir istisna olmaqla dua etməsəniz belə, Allah sizi dinləyəcəkdir. Sizin duadan savayı heç bir İslami keyfiyyətləriniz olmasa belə, mən yenə sizi dinləyəcəm, deyir Allah. Allah qulları ilə belə rəftar edir. Bəs biz, onun üçün nə etməliyik? Ayənin davamında Allah deyir, فَلْيَسْتَجِيبُوا لِي Ötən bölümlərdə acəbə və isticəbə sözlərinin mənalarına baxmışdıq. İsticəbə həmçinin cavab verməyə çalışmaq mənasını verir. Misal üçün bir tanışım mənə deyir ki, səninlə nahar etmək istəyirəm. Mən isə zaman ayırmağa çalışacağımı bildirirəm. Bilmirəm bunu edə biləcəm ya yox, lakin çalışacağım. Çalışmaq o deməkdir ki, ola bilsin ki buna nail olacaqsan, ola bilsin yox. Allah da fəliyəstəcibu li deyir, yəni insanlar ən azından mənə cavab verməyə cəhd göstərməlidirlər. Allah Teala deyir ki, sən məndən yaxşı iş istəyirsən, məndən sağlamlıq istəyirsən, məndən uşaqlarını qorumağı istəyirsən, valideynlərin üçün məndən istəyirsən, məndən ev və eləcə də bütün digər şeyləri istəyirsən. Amma mən də səndən bəzi şeylər istəyirəm. Bəs Allahın səndən istədikləri necə olacaq? Fəliyəstəcibu li, onlar daha sonra mənə cavab verməlidirlər. Mənim verdiklərimə qarşılıq onlar da mənə cavab verməlidirlər. İndi buradan keçək Fatihə surəsinə. Biz Fatihə surəsində Allahdan nə istəyirik? Bizi doğru yola yönəltməyini, hidayəti istəyirik. Bəs Allah bizdən nə istəyir? İbadət istəyir.
İyyaka na'budu və iyyaka nəstəyin. Nəstəyin biz kömək istəyirik anlamına gəlir. Lakin Allahdan istəməzdən əvvəl biz Allaha onun üçün nə edəcəyimizi deyirik. Biz onun üçün nə edəcəyik? İyyaka na'budu. Və Allah da bizim üçün nə edəcək? İstiyənə. O bizə kömək edəcək. Deməli, Allah üçün nə etməli olduğunuz birinci gəlməlidir. Özünüz üçün istəyəcəkləriniz şeylər isə ikinci gəlməlidir. Lakin Allah Teala Ramazan ayələrindən olan Bəqərə surəsinin 186-cı ayəsində deyir ki, nə zaman məni səsləsəniz, sizə cavab verərəm. Sonra isə deyir ki, siz mənə cavab verməlisiniz. Diqqət edin, o bu ayədə demədi ki, siz mənə cavab verməlisiniz və mən də sonra sizə cavab verəcəm. Beləcə o bu ayədə özünü ikinci yerə qoyur və biz qullarını birinci yerə yerləşdirir. O, özünü ikinci yerə qoyur. فَلْيَسْتَجِيبُ لِي وَيُؤْمِنُوا بِي Qoy onlar da mənim çağırışımı qəbul edib, mənə iman gətirsinlər ki, لَعَلَّهُمْ يُرْشِدُونَ Doğru yola yönələ bilsinlər. Onlar yaxşı insanlar olsunlar deyə, onlar özlərini dəyişsinlər deyə. Bu bir neçə ayə insanı tamamilə dəyişdirir. Əgər siz bu ayələr üzərində düşünsəniz, onda sizin Quranla quracağınız əlaqələr, sizin dua ilə quracağınız əlaqələr və Allah ilə quracağınız əlaqələr mütləq möhkəmlənəcək. Yetər ki, siz bütün bunları qəlbinizlə hiss edəsiniz. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.